Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi Azərbaycan ordusu ilə Qarabağda məskunlaşan erməni separatçıları qüvvələri arasında silahlı insident yaşanıb. Kaliber insident zamanı yaralanan və məhv edilən separatçı terrorçuların adlarını açıqlayıb. Azərbaycan əməliyyatçılarına ateş atdıqları üçün yerindəcə məhv edilmiş erməni terrorçularının siyası 1. Polkovnik leytinant Armin Babayan 2. Mayor David Danilyan 3. Leytinant Ararat Kasparyan Leytinant David Hovisepyan isə güllə yarası ilə Xankəndi xəstəxanasına çatdırılıb.